Emektar artist Abbas Bağırov, həmkarı Elza Seyidcanın sirrinin üstünü açıb. Abbas Xəzər TV-də yayımlanan 5-də 5 verilişində Elzanın Həştərxanda otellərin birində hamam xalatını uğurladığını bildirib. Bir dəfə Həştərxanda qastrolda idik. 26 nəfərli keyiyyətlə iştirak edirdik. Oteldən çıxanda bizi saxladılar. Dedilər ki, hamam xalatının biri yoxdur. Elza da avtobusda lap arxada oturmuşdu. Sonradan bildik ki, soyuq olub Elza xalatı çiyninə atıb. Həmin kadri təqdim edirik.